Çətin günlər oldu, çətin yerlərdən keçdim. 44 gündür ki idman eləmirəm. Ay bezmişəm artıq, bilmirəm benim başımı itirmişəm konkret. Allah Teala işini aman eləsin, canını sağlam eləsin. Yəni mənim ümumi 106 günüm qalıb. Deməli uşaqlar, 100 günlük challenge başlayıram. 100 gün ərzində ideal bədənə sahib olacağam. Bugün birinci günümdəyəm. Normal bədənə sahib olacağam. Bunu 100 günün tamamında sizə sübut eləyəcəm. Bu arada bunu da bildirim. Bu videonu bir nəfərə həsr edirəm. Özü də bu videonu izləyir. İzləyən elə özü bilir ki, kimdir. Belə çıxmasın səni bu video ilə peşman eləyəcəm. Səni bu əzələmlə peşman eləyəcəm. Nəsə keçdik. Hələ bizi çox uzun yol gözləyir. Gəl. Deməli uşaqlar 100 gün burada məşq edəcəm. Normal bir yerə malikdir. Çox gözəl, istədiyiniz daşlar var. Ülvan Sabahı rayon polis şöbəsinin yanında yerləşir. Fəhlələr parkının düz yanında yerləşir. Şəkillərdə gördüyünüz kimi bütün daşlardan var. Hər bir şeydən istifadə etmək olur. Özüm də demək olar gündəlik burada olacağam. Gəlmək istəyənlər gəlsin elə gündəlik olaraq məni burada görəcəklər. Gəl sizə ümumi məlumat verim, hər şeyi göstərim sizə. 100 gün ərzində burada rətər bədən çıxartmayım. 100 gün yox la, 30 günə çıxardıram. Əsas daşlar o birisi tərəfdədir. Fikir verdinizsə burada bir toplu daş var. Bir də orada da var. Onu da göstər. Ümumi əsas hissələr buradadır. İstədiyiniz ayaq məşqinin ümumi daşlar oradadır. İstədiyiniz çəki daşlarım var. Hər bir şeydən istifadə edən olur. Mükəmməl. 100 gün burada olacağam. Gəlməzsən gəlsin mənimlə məşq edə bilər. Keçdik. Ay Allah, ölürəm, dəbərəmirəm. Baba, getdi ikinci gün. Əsirəm. Saxla. Ne güzel aydır, bizə bir paydır. Çox mübarək. Bugün 10-cu gündəyim və hər 10 gündən bir çəkimi ölçəcəm. İndi gəlib görək çəkimiz nə qədərdir. Yallah, çıxır görə nə qədərdir. 66 kiloya. Yəlbəş indi elə bilirsiniz ki, idman falan bomba kimi yaşayır, amma reallıq o deyil. Əsəb olduğum vaxtlar da olur. Əsəbdən partlayacam İdmandan indi gəldim. Bildiyiniz hər yerim ağrıyır. 12-ci gündən bitər dözməliyəm. Nəsə advoy çıxmalıyam. Hadi bas. 20-ci günə gəldik və çəkimi ötürəm bir dəfə. Vaxt tez keçir. Yolla. 69 kilo, 1 kilo qalxmışam. Hər 10 gündən bir kilo qalsam bəsimdir. Keçdik. Basırıq indi kənddə idman eləməyə. Belə uşaqlar, mən burada idman elədim, eləmədim, yəni burada olacam. Daimi buradan idman eləyəcəm. Gəlib görmək istəyən məni görsün. Gəl, getdik.
Qani, qani. Konuşum elə. Girmə də ağzada, görsən eləyəmirsən. Nəfəsim almıram ya. Apar mənə kimə? Ay, bezmişəm artıq, bilmirəm elim, başımı itirmişəm komple. Allah bütün arzularına çatdırsın. Hamını mənim də balam Fərid onların içində 30 gün ərzində şəkər yeməyəcəm və üstəlik də idmanla məşğul olacağam. Bu videoda 6 ay ərzində vəhşicəsinə məşq eləyəcəm. ötüldü mı? Buyur. Bunu şirini yiyəcək, bir yeşələcək, kökələcək. Hə, deminə deyil, abunə ol, abunə ol. Nə qoyursun? Abunə. Həkimdən indi çıxdım. Mənə dedi ki, idmanı bir aya qədər buraxmalısan. Biləyinlə çiynim arasında çox böyük zədə olub. Onun təsirindən idmanı buraxmalıyam məcbur. Mənim bu videonun vaxtında atmamağım bir problem. Bu videonu tez paylaşmağım da bir problemdir. Ümumi götürsək mənim bir aydan sonra bir ayım qalır və mən bir ayda normal bədən yığa bilməyəcəm. Kara geceler üzerime titredi.